Axşamınız xeyir olsun, xoş gördük hər birinizi. Deməli, sosial şəbəkədən aktiv olan insanlar artıq məni demək olar tanıyırlar. Çünki artıq 3 ilə yaxın davamlı olaraq dayanmadan mübarizə aparıram. 2 rayonun prokuroru ilə durmadan mübarizə aparıram. Və bu mübarizə nəticəsində demək olar ki, bu günə kimi bizə dəymiş ziyanın hələ də ödənməməsi və uğurların himayə olması ilə bağlı danışacağım. Diqqətinizə çatdıram ki, Cəlilabad rayon prokurorluğundan mağazamızdan bir qrup şəxsin oğurluq eləməsi nəticəsində Sədərək və Binəy bazarına sahibkarlara küllü miqdarda borcumuz yarandı və Cəlilabad rayon prokuroru Tariyel Ələkbərov şəxsən oğurlardan rüşvət alaraq, altın dizərək deyirəm, rüşvət alaraq polisdən gələn izahatı dəyişərək cinayətçinin başlanmasına xitam verdi və 8-9 ay işi orada yubatdı. İşdə heç bir araşdırma aparmadı və sonradan baş prokuror cənab Zakir Qarolov həmin çıxarılan qərarları ləğv elədi, işi göndərdi Lənkərana. Artıq 2 ildən artıqdır ki, Lənkəran rayon prokuroru Elçin Məmmədov onu ora təyin eləyən, ona belə deyək də, el dilinə desək, lor dilinə desək, çörək verən Zakir Qarolovun, Rüstəm Üsubovun deyil, Tariyel Ələkbərovun əmir quluna çevrilib. Bu adam Tariyel Ələkbərovun əmir quludur və Tariyel Ələkbərovun çaldığı hava ilə bu adam oynayır. Bu adamın dövlətə, dövlətçiliyə bir qram xeyri yoxdur. Ondan başqa bunu ora o vəzifəyə təyin eləyən baş prokuror cənab Zakir Qarolova belə xeyri yoxdur. Və buradan birbaşa baş prokurora özümü tuturam ki, Lənkəran rayon prokuroru Elçin Məmmədov və Cəlilabad rayon prokuroru Tariyel Ələkbərov sizə xəyanət eləyir. Mən bu günləri baş prokurorun nəzarətində iş olduğu üçün baş prokurorun mətbuat xidmətinin rəhbəri cənab Eldar Sultanovun qəbulunda oldum və səs yazılarını bir daha əlbəl təhvil verdim ora və səs yazılarını bərabər bir yerdə dinlədik və səs yazılarından da bir daha Eldar Sultanov da şahid oldu ki, burada sözün əsil mənasında işin araşdırılmasından söhbət gedə bilməz. Çünki o səslərə qulaq asan hər bir şəxs bilir ki, burada oğurluq var və oğurluğun da üstünü bağlamaq üçün 2 rayonun prokuroru Tariyel və Elçin qarşı tərəfdən oğurlardan pul alaraq, rüşvət alaraq cinayət işin başlamasını hər dəfə rədd eləyir. Deməli, məndə olan məlumata görə bu günləri növbəti dəfə, dünən, bugün dəqiq tarixin deyə bilmərəm, Elçin Məmmədov öz rəhbərinə, baş prokuror cənab Zakir Qarolova yenə xəyanət eləyib və yenə də onu alladıb ki, burada oğurluq yoxdur. Hansı ki, polisin səs yazılarını mən cənab Nazir, cənab Vilayət Eybazova təqdim eləmişəm və cənab Nazir də artıq bilir ki, burada polis əvvəl dediyi ifadələri sonradan dəyişir və polis özü də mənə dönə-dönə deyir ki, mənə təziklər olur, prokurorluq mənə nəzarət eləyən bir orqanlı, mən ona nəzarət eləmirəm. Mən bütün bu faktların hər birini baş prokurorluğu təqdim eləmişəm. Təbii ki, gəlin belə danışaq ki, baş prokurorun o qədər vaxtı yoxdur hər göndərilən səsə qulaq atsın. Onun ora vəzifəyə qoyduğu prokuror var və səs yazılarını ora göndərir, araşdırılmasını istəyir. Baxın, araşdırılmada nədir? Elçin Məmmədov yenə deyir ki, burada oğurluq yoxdur. Elçin Məmmədov, gözünün içinə qədər yalan deyirsən. Gözünün içinə qədər yalan deyirsən. Sən baş prokuror cənab Zakir Qarolovun deyil, Rüstəm Subovun deyil, Tariyel Ələkbərovun əmir quluna çevrilmişsən və onun əmirlərini icra eləyirsən. Oturmuşsan o binada, elə bilirsən, o atanın sənə verdiyi mülkdür, o dövlətin mülküdür. Sənin də borcundur ki, vətəndaşın, belə deyək, şikayətini təmin eləyəsən və ədalətli araşdırılmasını təmin eləyəsən. Sosial şəbəkə üzərindən Daxili İşlər Naziri cənab Vilayət Eyvazova müraciət elədim. Bir gün ərzində dərhal reaksiya gəldi, qəbul elədi, təşəkkür eləyirəm, sağ olsun. Eyni bir müraciəti mən baş prokuror cənab Zakir Qarolova müraciət eləyirəm. Cənab prokuror, sizdən çox xahiş eləyirəm, sizin o səsi bilirəm, hər dəqiqə oturub qulaq asa biləcək bir vaxtınız yoxdur. İşlərin bu boyda ölkənin prokuroru orqanlarının bütün yükü sizin üzərinizədir, bunu anlayıram. Gəlin bir gün məni qəbul eləyin, əlimdə olan səs yazıları ilə 10 dəqiqə ərzində Cəlilabad və Lənkəran rayon prokurorlarının rüşvət xorluqlarını, korrupsiyonlar olduqlarını sizə sübut eləməsəm, prokurorluğun işgüzar nüfuzuna şər atma kimi həbs olunmağıma tam razıyam. Əgər o iki rayonun prokurorun sizin qarşınızda ifşa eləyə bilməsəm,
Şərəf və ləyaqətimə and olsun ki, həbs olunmağıma heç bir etiraz eləmərəm. Nəyi desəniz boynuma alıb həbs olunaram. Axır ki, məni qəbul eləyin, mən əlimdəki sübutlarla, faktlarla və prokuror orqanlarının işi ilk araşdıran polisə təzyiq elədiyim sizlərə fakt və dəlillərlə sübut eləyim. Olmaz belə, cənab prokuror. Bir ölkədə bu boyda məsələ ictimailəşib, bu belə deyək, iki rayonun prokuroru əgər baş prokurora və onun birinci müavininə xəyanət edirsə, baxın görün bunlar vətəndaşlar necə davranırlar. Mən bugün haqqımı hardasa qoruya bilirəm, hardasa haqqımı tələb eləyə bilirəm, sosial şəbəkədən istifadə edib sizlərə səsimi çatdıra bilirəm. Baxın, o uzqar rayonlarda, Cəllabadın uzqar kəndlərində, Lənkəranın uzqar kəndlərində, baxın görün bu iki dənə rüşvətxor korrupsiyonu prokurordan cəmaat nələr çəkir. Sadəcə sizə fikirlərini çatdırmağa qorxurlar. Çünki bilirlər ki, Tariyel və Yelçin dərhal onlara təzyiq eləyəcək. Baxma ki, mən təzyiqlərə dözüş gətirə bilirəm. Hər bir insan təzyiqə dözüş gətirə bilmir. Bax, belə yerdə zərbə Tariyeldən çox dövlətə deyir, dövlətçiliyə deyir, onun prokuror orqanlarına deyir, vicdanlı prokurorlara, bax, bu cür saxtakarlar prokurorların uzbatından imicləri ləkələnir. Baxın, sosial şəbəkələrdə bir çox adamlar prokurorlardan şikayət eləyir, prokurorların öz başlığından şikayət eləyir. Mən elə bu xırda bir şahşiyə çıxım, Bərdar oyan prokuroru Fəxrəddin Məmmədov mənim barəmlə iş açıb Cəllabada göndərmişdi. Bu yaxınlarda onun etdiyi nöqsanlara görə siz onu işindən qovdunuz. Azad eləmək yox, qovdunuz. Rəsmən qovdunuz. Çünki o dövlətlə bərabər sizə də xəyanət eləmişdi. Bir dost xəyanət eləmişdi. Siz də bunu bağışlamadınız. Həmin xəyanətləri Elçin də eləyir sizə, Tariyel də eləyir və onların əlindən su içən xırda-xırda o həmin o müstəndiklər də birbaşa hamısı sizə xəyanət eləyir. Çünki sizin tapşırıqlarınız Lənkəranına və Cəllabadda belə deyək də eşidilmir. Baxın, sizin tapşırığınız da bu yaxınlarda mən Lənkəran rayon prokurorluğunda oldum. Təxminən keçən ayın 29-unda. Mənə qarşı o qədər aqressiyası var idi ki, Elçin Məmmədovun. Sizin tapşırığınız olduğu halda o adam məni qəbul eləməmək üçün həmin gün rayondan çıxmışdı. Sadəcə olaraq sonradan baş prokurorluğun müdaxiləsindən sonra dedilər ki, səhər qəbul eləyə bilər, mən qala bilmədim. Bəli, ondan sonra getdim, qəbul elədi. Amma qəbul elədisə nə dəyişdi? Ortada səs yazıları var. Oğurluğu sübut eləyən səs yazıları var. Mən bir daha onu burada qoyub baş ağrısı yaratmaq istəmirəm. Dəfələrlə yaymışam. İşi ilkin araşdıran, ilkin şahid də demək olar. Polis polkovnik leytnantı Vidadə Əhədov dönə-dönə deyir ki, bu adamlar oğurluq elədiyin boynunu aldı. Və mənlə qarşı tərəfə dedim ki, cəmaatın pulunu çatdırmasanız, həmin oğru İlqara deyir, dedim ki, cəmaatın pulunu ödəməsən, sən də arvadın Nurudə Quliyevada, qızların Jalə, Ləman və Ülviyə Quliyeva hamısı həbs olunacaq. Bunu bu günləri həmin bu səssə Eldar Sultanovla bərabər bir yerdə qulaq atmışıq və mən çox xahiş etmişdim ki, sizə çatdırsın və sosial şəbəkə üzərindən özüm də çıxdım. Cənab prokuror, bu günləri prokuror orqanlarına zərbə vuran ən çox şikayətçi olan vətəndaşlar deyil, onları şikayətə vadar eləyən Tariyel kimi, Elçin kimi ölkə qanunlarına çox üzr istəyirəm tüpürən şəxslərdir. Ölkə qanunlarına tüpürüb ölkənin qanunlarına xəyanət eləmək erməniyə patron satmaq qədər məncə cinayətdir. Çünki ölkənin qanunları əgər vətəndaşın üzünə haqlı olaraq açılmayandan sonra vətəndaş başqa yerdə qapı axtarır. Baxın, mən 3 ildir döymədiyim qapı qalmayıb. Döymədiyim qapı qalmayıb. Bəli, getmişəm, sözümü demişəm, işi təzədən açıblar, ləğv eləyiblər, çıxarılan qərarı göndəriblər Elçinin üstə. Bu ölkədə Elçindən başqa prokuror yoxdurmu? Yoxdurmu Elçindən başqa prokuror? Tariyel Ələkbərov durmadan mənə hədə gəlir ki, mənim arxamla korrupsiyaya qarşı mübarizə idarəsinin rəisi Kamran Əliyev durub. Mən dəfələrlə demişəm, müraciət eləmişəm. Mən inanmıram ki, Kamran Əliyev o qədər, belə deyək, primitiv bir hərəkət eləyib, Xocaoroyan məcburi köçkünlə təzyiq eləyən bir şəxsin arxasında dursun. Mən buna inanmıram. Amma Tariyelin nə güclü bir əllər tərəfindən himayə olunduğu, belə deyək, qənaətindəyəm. Çünki adamın cinayəti sübut olunub. Adamın cinayəti sübut olunub, adam hələ də oturub kürsüsündə. Bunu burada hansı əllər saxlayır? Kim saxlayır bu adamı bu vəsədə, cənab baş prokuror? Bu adam Tariyel Ələkbərov cinayətkardır. Tariyel Ələkbərov oğrulardan, quldurlardan rüşvət alıb.
Almasaydı polisdən gələn izahatı orada dəyişdirib onun yerinə mülayim bir belə izahat qoymazdı. Bunu dəyişibsə cinayətkardır. Və bu adam necə oturub bu vəzifəsinin üstündə? Cənab prokuror, necə otura bilər? Bu adam ordu vəzifəsində oturubsa, ya sizi aldada bilir ki, mən düz işləyirəm, sizə xəyanət eləyir, ya da bu adamı hansısa güclü bir əllər müdafiə eləyir. Baxın, bu günləri bu işlərin başında birbaşa duran, bu saxtakarlığın başında duran Cəlilabad rayonunun prokuroru Tariyel Ələkbərovdur. O, mənlə qarşı bir düşmən mövqeyindədir. Təbii ki, mənlə ona xoşniyyətli deyiləm. Mənlə onunla qat-qat ona qarşı düşmənəm. O mənə barışlıq təklifi etdi, mən onunla barışlığın təklifini qəbul eləmədim deyə İndi bütün var gücü ilə çalışır ki, işi saxtalaşdırıb bizə dəyən ziyanın ödənməməsini təmin etsin. Baxırsınızmı? Dünya Xocalı ədalət istədiyi bir vaxtda Cəlilabad rayonunun prokuroru Xocalılara qarşı düşmənçilik eləyir. Cənab prokuror, mən bir vətəndaşam, bu ölkənin vətəndaşıyam. Bu ölkə uğrunda canımdan keçə biləcək bir vətəndaşam. Bugün tarixə kimi rüşvət xor, korrupsioner, haram xor, öz rəhbərinə xəyanət edən adam məni ölkədən küstürmə həddinə gətirib. İmkan olsa çıxıb gedərdim bu ölkədən. Kimə görə gedirəm amma? Bir baxırsınızmı? Bir prokuror başımıza nələrin oyunu açdı. Bu hadisədə mənim atam dünyasını dəyişdi. Bunu çox demişəm, hər kəs bilir. Tariyel Ələkbərovun qanunsuz əməlləri, bizim ailəyə təzikləri, mənim öz məcinayət üçün açması mənim atamın səhhətinə ağır təsir etdi və atam dünyasını dəyişdi.